Bir daha xoş görürüz və hörmətə mətənlərimiz. Verilişlərimiz devam edir. Elan etdiyimiz kimi böyük bir üzüntü ilə biz bir əziz həmvətənimizin, böyüyümüzün, ziyalımızın dünyasının dəyişməsindən danışmaq istəyirik bugün. Xatirəsini əziz tutmaq üçün ona matəm yox, bəlkə onun həyatını yaşadığı və yaratdığı həyatını biz bugün əzizləmək üçün, xatırlamaq üçün Sona Aslanova, bəlkə bir çox güneylilərə, o cümlədən mənim özümə də, yəni televizyonda olduğuma baxmayaraq, çox adı tanış olmayan bir şəxsiyyət. Sona Aslanova, indi də desək, Bakıda da bəlkə biri də tanımaz. Hər halda bu dünya belədir. Biri də çox tanınır, az da iş görsə, biri də çox iş görür, amma tanınmır. Sona Aslanova həmin çox işləyib, az adı ilə tanınan, daha çox səsi ilə və yaradıcılığı ilə tanınan bir azərbaycanlı xanım idi. Sona Aslanova 1924-cü ildə Rəsulzadənin hakimiyyəti yıxılandan 4 il sonra Bakıda anadan olubdur. Atası milli bir şəxsiyyət olub. Həm də varlı dövlətli bir şəxsiyyət olub Şahnəzər bəy Aslanov. O zaman Zeynil Abidin Tağıyevin dövründə 6-7 pullu şəxsiyyətlərdən biri olubdur. Uşaqlarının hamısını oxutmaqda, onlara təlim və tərbiyə verməkdə çox çalışıbdır. 7 uşağı olubdur Aslanovun, Şahnəzər Aslanovun və xanımı Zübeydə xanımdan 7 uşaq olubdur onun. 3-ü qız, 4-ü qız, 3-ü oğlan. Uşaqlarının böyüyü Sona xanım Aslanova. Atası, Sona xanımın atası Şahnəzər Aslanov 1934-cü ildə Sovet kommunizminin tərəfindən Siberiyə sürgün göndərilibdir. Sürgünə göndərilib. 1934-cü ildə. Günahı onun keçmişdə varlı olduğu imiş. Keçmişdə onun yerləri, əkin sahələri olubdur və bəzi yerlərindən neft quyuları da çıxıbdır. Neft quyularına da sahib imiş. Amma Sovet sistemi gəldikdən sonra hamını xoşbəxt eləmək üçün Hər kəsin əlində nə var idi, onu alırdılar. Hamı olurdu, pulsuz bərabər. Bu da rəhmətli Şahnəzər Aslanovda həmin zülmlə əlindən bütün alınmış pullardan sonra o biriləri ilə pulsuz bərabər olanlardan biri olmuşdur. Amma buna da kifayət eləməmiş. Sovet sistemi 1934-cü ildə onu Sibiriyə göndərmişdi. 8 ildən sonra bağışlanıb və geri qayıdıb və ömrünün qalanını Bakıda sürdürmüşdür. Sona xanımın haqqında biz birazdan onu yaxından tanıyan dostunun biri ilə, tanışının biri ilə danışacağıq, mümkün olsa. Amma çoxumuz onun adını bilməsək də, Əminəm ki, səsini eşitsək, hamımız tanıyacaq. Arşın Malalanda oxuduğu, oynadığı səsi ilə, rolu. Bülbülün birlikdə Koroğlu operasına aid olan Koroğlu filmindəki rolu. Nigarın rolunu oynayıbdır. O olmasın bu olsun da və bir çox ayrı operalarda
böyük rolları olubdur. Həm gözəl səsi ilə, şəxsiyyəti ilə, vətənpərvərliyi ilə. Mən son günlərdə Sona xanımın ailəsi ilə tanış olmuşam. Son günlərdə tanış olduğumdan deyə bilərəm ki, uzaqdan yaxından tanıdığım ən istiqanlı, təvazökar və təvazökarlıqdan hətta utanan, sözünü tam açıqçasına deməyən möhtərəm bir ailə sahibi. Atadan və anadan gəlmiş həm Sona xanıma, həm həyat yoldaşı Kəmal bəyə. 1993-cü ildə onlar Los-Ancelesə köçüblər. Oğullarının biri əvvəldə, sonra o birisi, yəni biri Rüfat, sonra o birisi Cahangir bəy. Green Card tutduqdan sonra Amerikaya köçüb, onlar da uşaqları ilə birlikdə olmaq üçün ailə bağlılıqları, onları da Los-Ancelesə köçürdüblər. Bu dünya kiçilibdir, hərə istədiyi ölkədə yaşaya bilir artıq. Amma bizim üçün ən qəmli və ən narahat edici Sona Aslanovanın qurbətdə ölməsi və vətən və Azərbaycan həsrəti ilə ölməsidir. Onu biz də, ona biz də üzülürük. Amma Sona Aslanovanın yaradıcılıqlarına baxdıqca ancaq ona biz fəxrlə yanaşa bilirik. Mən istərdim ki, hər şeydən əvvəl 1997-ci ildə Los-Ancelesdə onunla bir həmvətənimiz amator bir, yəni dostyana bir müsahibə eləyibdir. 1997-ci ilin iyun ayında, Juəndə, dünya Juənin axırları dünya azərbaycanlılarının birinci qurultayında ora çoxlu qonaqlar gəlmişdi, o cümlədən Sona xanım Aslanova və qohumlarından, əqrəbalarından və həm də onun yaxın dostu və hörmətlə yanaşdığı Habil Əliyev də gəlmişdi. Biz də onun üçün bugün hiss eləsəz, daha çox Habil Əliyevdən, onun kamançasından istifadə elədik. Bir dostun, o biri dostunun ölüm günündəki xatırlamaq hər halda. Həmin o müsahibəni mən istərdim birinci eşidək. Qısadır. YouTube-da da vardı bu müsahibə. Səhvən 96 yazılıbdı 97 yerinə. Amma 97-ci ilin iyun ayında, ayının sonunda olan bir müsahibədir. 4 il Amerikada yaşadıqdan sonra Azərbaycan haqqında fikirləri. Buyurun, birlikdə tamaşa eləyək. Sona xanım, axşamınız xeyir. Axşamınız xeyir olsun. Çox sevindik ki, sizi burada Amerika torpağında gördük, Los-Ancelesdə. Mən də çox sevindim ki, sizi gördüm burada. Çünki mən deyirlər, Bakılılar olacaqlar, mən qanat saçmışdım, gəldim bura. Çox sağ olun. Bir neçə sualım var sizə. Buyurun. Necə oldu ki, siz Amerikaya gəldiniz? Siz söylədiniz ki, 4 ildir buradasınız. Bəli. Mən sizə deyim, bizim Kamalla iki oğlumuz var. Biri Cahangirdir, biri də ki, Rufat. Rufat o yoldaşı ilə çoxdan gəlib bura, 8 ildir burada yaşayır. Burada qızı da olub, adı Şeyla. Rəqim Rufat, onlar arxitektor, şikət onlara bozuq, tam bir sürücüyüm. Cangir tož strajíci, akvančil. Uči pravdu vodil. Ha, baštin. Ha, demek ki, ben onlara göre geldim bura. Çünkü biz kalmıştık Kemal'la ikimiz. Konservatoriyada benim talebelerim dağılıştılar. Yaşlı sinifim vardı, 9 talebem vardı benim. Sonra hiç olmazsa 7 kaldı. Ondan sonra gördüm, yok, benim eziyetim hiç gedir. Bakın için darıxırsın. Çok darıxıram. Teatr darıxır, darıxırsın. Çok darıxıram. Bir vaxt olacak Allah korusa geleceğim. İnşallah. Biraz o muska medyada kısası. Ali Cemil için işleyir. Bir yakınlarda Allah korusa. Geleceğim izle. Geleceğim hep de çıkış da eleyeceğim. Dostlarımla da görüşeceğim. Şimdi bugün ben çok sadam ki,
Görəcəyəm o artistləri, onlarla mən qatırıldı olmuşam. Habil ilə çıxışlarımız olur. Bizdə Habil də gələcək, Halim də gələcək. Uşaqlarınızı dəstəz gəliblər. Çox gözəl, mən çox şadam ki, indi biraz yollar belə asanlaşıb bizim cavan uşaqlarımız. Bakıdakı dostlarımıza, yaxınlarımıza nə deyə bilərsiniz? Mən deyirəm ki, mən heç vaxt onları unutmuram. Mən yaxında bir söhbətimiz oldu. Mən dedim, harada yaşasam, nə qədər yaşasam, mən Azərbaycanlıyam, mən Azərbaycanlıyam. Mən heç vaxt öz əqidəmi, öz fikrimi, necə də psixologiyamı, heç vaxt dəyişmərəm. Mən necə fikirləşirəm öz xalqım haqqında, öz xalqımın dövləti haqqında. Bakı ilə əlaqə saxlayırsınız? Bəli, bəli. Mən çox adamım. Nə deyirlər, necədir Bakıda? Bakıda yaxşıdır, düzəlir biraz. Hə. Mən bacım orada yaşayır, bacım oğlu, sonra qardaşımın iki oğlu, oradadılar ailəvi. Yaxşıdırlar, yaxşıdırlar onlar. Gün-gündən yaxşı olacaq Allah qorusun. İnşallah. Mən elə gəlir ki, bizim hökumətin başında deyən adam ağıllı adamdır. Ağıllı adamdır. Bilirsiniz, birdən-birə bir şey hazır olmur ki, yavaş-yavaş. O yavaş-yavaş da hazırlamazdan tərif, müəyyən bir ağıl yolu keçmək lazımdır. Elə belə heç vaxt olmur, elə belə məhv olur da ölkə. Ancaq ağıllı adam olanda yavaş-yavaş gəlir, böyük bir qələbəyə gəlib çıxa bilərik. Çox sağ olun, çox sağ olun. Siz de sağ olun. Çatdıracağım mütləq baş. Bu müsahibə 1997-ci ildə alınmış bir müsahibədir. DAK-ın birinci qurultayında ərəfəsində alınan bir müsahibədir. Hər halda 4 ildən sonra vətəndən uzaqda qalmış Sona xanımın fikirləri idi. Bizim bildiyimiz qədər ömrünün axırına qədər də o fikirlə, Azərbaycanla, vətənlə və oranı özləməklə yaşamışdır. Yəqin ki, həm vətənlərimizin bir iddəsi Sona xanımı tanımayanlar, səsi ilə tanış, adı ilə tanış olmayanlar, yəqin onun həm də Arşın Malalan filmindəki səsini eşitmək istərlər. Onun üçün mən istərdim həmin videonu yayaq, həmin Arşın Malalan filmindən, buyurun, həmin özünün səsi ilə. Yəqin ki, həmvətənlərimiz, tamaşaçılarımız indi tanıdınız. Sonra tanımayanlara deyirəm mən. İndi yəqin ki, Sona Aslanovanı tanıdınız. Əlbəttə, daha sonra onun ayrı klipləri vardır. Rəhmətlik Polatla birlikdə, üzr istəyirəm, Bülbüllə birlikdə Koroğlu filmindən, ya operasına aid olan filmindən olan bir hissəni də yayacağıq. Onun ayrı səsləri də vardır. Səslərindən eşidəcəyik birlikdə, videosu ilə, özü ilə.
Amma indi isə biz Kaliforniyadan Gülbəniz Arif qızı ilə birlikdə. Gülbəniz xanım, çox təşəkkür edirəm. Vaxt ayırdınız, yaxın dostunuzu itiribsiniz. O, həm də elə bizim hamımızın, yəni dostumuz, anamız, mənim şəxsən öz anam kimi o yerindədir. Hörmətini, həm də vətənimizə, mədəniyyətimizə elədiyi xidmətlərini, köməklərini yaddan çıxartmırıq. Bugün də biz onun ölüm gününü, matəm yox, bəlkə həyatını, yaşadığını və yaşatdığını, yaratdığını biz xatırlayaraq onun haqqında danışmaq istəyirik. Təbii ki, hamımız narahatdır ki, qürbətdə öldü. Yaxşı olardı ki, onun yaxın dostları, həmkarları onun mərasimində olsunlar, qəbrinə getsinlər, gül qoysunlar. Amma hər halda həyat belədir, dünya indi hərəmiz bir yerə səpələnmişik. Harda olursa olsun, o elə özünün də dediyi kimi elə bil ki, Azərbaycandadır və bizim ürəyimizdə. Gülbəniz xanım, mən təşəkkür edirəm, vaxt ayırdınız. Mən də çox mümkün olsa, Sona xanımla nə zaman tanış olduğunuzu və onun haqqında bilgilərinizdən bizimlə paylaşasınız. Əhməd müəllim, çox təşəkkür edirəm sizə. Çox böyük məhəbbətlə, hörmətlə Sona xanımı bu günlərə yad elədiniz. Mən sizə bilmirəm necə təşəkkür edeyim. Sona xanım, siz bilirsiniz ki, mən ilk dəfə Şimal Azərbaycandan Los Angeles-da Azərbaycan televiziyası qoymuşdum 1997-ci ilin Martın 22-sində. Demək, ilk dəfə Los Angeles-da Az TV adında bir proqram təşkil elədim və proqram gedə-gedə məndə bir çox zənglər oldu. Və o zənglərin içində deyim ki, bəlkə də ikinci ya üçüncü zəng Sona xanım oldu. Və o bugün də onun səsi məndə var. Həmin o demək, veriliş gedə-gedə mən video kameranı qoymuşdum. Bütün o təbrikləri də qəbul edirdim. O spikerlə qulaq asırdım onların hamısına. O qədər həyəcanlanmışdı ki, Sona xanım. Və elə 97-ci ilin demək olar ki, mayından bugünə qədər mən Sona xanımdan ən yaxın olan insanlardan biri olmuşam. Bildiyiniz yəni, qədər siz onunla yaxın olubsuz, əlavə olaraq çox get-gəl eləyibsiniz və xəstələndiyi zaman yanında olubsuz. Qohumları şükür olsun yanında vardılar, uşaqları, həyat yoldaşı əri Kamal bəy, çox mədəni bir, şəxsiyyətli bir insanımız. Amma hər halda dostlarının da onun yanında olmasından yəqin ki, sevinərdi. Özəlliklə ömrünün o ağır zamanları, qocaldıqdan sonra əməliyyat oldu, nə bilim, bir çox çətinliklər çəkdi və sonunda dünyasını dəyişdi. O zamanlar siz onun yanında olubsunuz çox vaxt və onun ölüm xəbərini də siz bizə verdiniz. Xəstə olduğunu da siz bizə dediniz. Onun üçün ömrünün bu indi 97-ci ildən saysaq, ən azı bu 17-18 ilin içində üzr istəyirəm, biraz da az olur əlbəttə, onun gəlməsini mən hesablayırdım. Nə qədər yəni onun Azərbaycanla bağlı, yaradıcılığı ilə bağlı haqqında danışırdınız? Bilirsiniz, mən də düzdüm deyim ki, Bakıda olanda onun səsini eşidərdim, amma heç vaxt Sona xanımı televiziyonda çox görməzdim, Bakı televiziyonlarında. İki dəfə mən bura gələndə, onunla tanış olandan sonra, demək ki, Sona xanım mənim həyatımda ikinci tanınmış bir insandır ki, mən onunla çox yaxın olmuşam. Onun biri mərhum rəhmətlik bəstəkar müğənni Tamerlə Məmmədzadə idi. İkinci də Sona xanım idi ki, mən bunların ailəvi çox yaxın idim hər ikisi ilə. Yəni, hər ikisi məni öz qızları kimi çox sevərdilər. Çünki bu Sona xanımı mən tanış olanda, Sona xanım bilirsiniz nə cürdü. Mən onun haqqında doğrudan da dahi insanlar çox sadə olarlar. Sona xanım o qədər sadə, nəcib bir qadın idi ki, mənim bütün, demək, elə bir tədbirlər olmurdu ki, biz Sona xanımla orada görüşməyək. Və hətta bəzən olurdu mən zəng eləyəndə ki, bu tədbir var. Deyirdi ki, əgər sən gəlirsənsə, mən də gəlirəm. Bilirsiniz, Sona xanım gözəl sənətkardır. Bugün mən elə istəyirəm ki, Azərbaycan xalqı, Azərbaycan milləti elə bir dəyəri olmayan, yəni çox yüksək bir dəyərdə bir cəvahir, yəni bir daşqaş biz elə bir saldıq itirdik bugünləri. Çünki o bizim canlı tariximiz idi Sona xanım. Və siz bilmirəm o ailəsi dedi o axta ya yox, 10 yaşından o artıq filarmoniya gedib 10 yaşında Bülbülün tələbəsi olub o, 10 yaşından. Bəli. Sonra Bülbül ilə birlikdə Üzeyir Hacıbəyevin də tələbəsi olub.
Dedis. Bəli, bəli. O bütün dahi insanlardan musiqi təhsili almışdı və deyim ki sizə ki o 2008-ci ildə demək iflic oldu. Yəni sizin dillə desək səxt oldu cənublar demişkən. Bəli. Ondan sonra o səsini itirdi. Yəni Sona xanım son ana qədər öz səsini qorudu. Səsi onun eynən həmin səs idi. Və mən ona soruşanda ki, Sona xanım, bu səsinizi saxlamağın sirri nədir? Deyərdi ki, mən səsimi yerində işlədirəm. Mən bilirəm ki, səsi necə qorumaq lazımdır. Yəni inanın ki, mən 2000 demək ki, indi də videoda var, mən də göstərərəm indi sizə əgər mümkün vaxtınız olsa. Demək 2006-cı ildə biz Azərbaycan Amerika Qadınlar Cəmiyyətini təşkil eləyəndə Sona xanımı da dəvət eləmişdi. O xəstəxanada idi. Mən getdim onunla xəstəxanada tədbirdən 2 gün sonra mən getdim onunla görüşdüm. Belə fotoaparatım, video kamerasını qoydum. Onun müsahibəsini qısa götürdüm. Çünki əlimdə video kamera yox idi. Deyir ki, mən bu günlərdə deyir oxuyurdum deyir. Birdən deyir həvəsim gəldi, oxudum. Deyir ki, yoldaşım Kemal dedi ki, Sona hələ də səsindən qalıbdır. Yəni olduqca nəcib qadın idi. Bütün Azərbaycan, mən onun haqqında danışanda deyirlər ki, görəsən Sona xanım nə üçün gedib Amerikaya? Onun 2 övladı var idi, 2 gözəl övladı var. Onlar gəldilər Amerikaya. Siz o qədər övladlarına bağlı ana idi ki, onlar siz nəfəs ala bilmirdi. Hər həftə onun övladları onun yanındadırlar. Onunla birlikdə o görməsə o dura bilməzdi onlarsız. Bilirsiniz? O səbəbdən idi ki, Sona xanım gəlmişdi Amerikaya. Ancaq hər yerdə də, həmişə də mən onu çox zövq eləyərdim. Çox zövq eləyərdi və mənim ondan bir neçə videolarım çoxdur Əhməd müəllim. Siz düzdür, çox istəyərdim sizə onun videolarından göndərim, amma bu qısa müddətdə bilirsiniz bu azərbaycanlıları zəng eləmək, bir yerə yığmaq, bu tədbir üçün zənglər imkan eləyə bilmədim mən onları DVD-yə köçürdüm, sizə göndərim. Mən elə həmişə Sona xanımı görəndə istər-istəməz mənim video kameram, əlimdəki video kamera açıq olardı. Çünki mən istəyərdim elə ondan nə çəksəm qənimət bilirdim. Bəli. Deyirdim ki, bu belə bir dahi bir insandır da. Bəli. Onun mənə... İnşallah göndərərsiniz, sonra veriliş yenə də hazırlarıq və bir Bəli, sənətli 97 bir 97-ci ildə mən gələndə bir dəfə ondan müsahibə götürdüm. Evdə elə belə söhbət edirdim. Mən də bir kameranı qoydum, başladım ondan söhbət eləməyə. O necə səhniyə gəlib. Siz özünüz bilirsiniz ki, Sona xanımın demək anası Azərbaycanda ilk Rus gimnaziyasını bitiribdi. Bir Bəli. neçə illərdə sərbəst bilibdi. Atası 37-ci ildə sürgün olunubdu. Amma Sona xanımın anasının atası, yəni o vaxt Zeynal Abidin Tağıyevin yanında onlar ki Azərbaycanlılar ki Azərbaycanlıları xarici ölkəyə oxumağa göndərirdilər, təhsilə göndərirdilər. O 7-8 nəfər ki milyonerlər var idi. Onun biri də Sona xanımın babası idi ki Hüseyn Məmmədqulu. Bəli. O milyoner dövlətli da ailə olmuşdu. Anasının atası. Bəli. Anasının atası, bəli, Bəli. Zibeydə xanım, anası Zibeydə xanım idi ki, o ilk dəfə demək Azərbaycanda Rus gimnaziyasını o da oxumuşdu. Deyilənə görə çox gözəl ərəb dilini, türk dilini, belə fars dilini, Fars rus dilini. dilini Bəli. gözəl bilərdi. Bəli. Bəli. Çox nəcib bir ailədir. Özü də çox uşaq olmuşdular. Onlar 8 uşaq olmuşdular. Sonra ataları sürgün olandan sonra o deyirdi mən çox kasıb yaşayırdı. Deyir mən həmişə gedəndə, məşqlərə gedəndə Üzeyir bəy məndən soruşardı. Necəsiniz, ailəniz necədir? Deyir məlumat verərdi. Deyir sonra evə gələndə görərdim ki, əl çantama ya məsəl üçün konfet mi, ya qənd mi, ya nə mi Üzeyir Hacıbəyev qoyardı ki, mən aparım onu evimizə. Yəni deyirdi o qədər gözəl insan idi. Və eşitdiyimə görə Üzeyir Hacıbəyevin ev muzeyində də onun çoxlu səsləri durur bu saat. Bəli. Gülbəniz xanım, biz icazənizlə onun bir parçasını, filmindən bir parçasını yayacağıq və bu Baş. arada fürsətdən istifadə edirik. Elə bil ki, bizim texniki bəlkə müşkülümüz var, çünki kameranız fokus olmur, onu da eyni zamanda həll eləyək. Bülbülnən Sona xanımın Koroğlu operası filmindən Bülbül Koroğlu nəqşində və ya rolunda və Sona xanımda Nigar rolunda. Buyurun, tamaşa edək.
senden ayrı düştüm. Bir daha hoş göreceğiz Mete Nermez. Sayın Gülbeniz Hanım,
Gördüyünüz bu əsərlərin haqqında heç rəhmətlik Sona xanım danışırdı ya danışmırdı? Bəli, Sona xanım danışırdı. O demək bunların həmin o opera çəkiləndə Bakı-Qoşa Qala qapısı qarşısında çəkilibdi. O deyir ki, o qədər əzəmətli idi ki, inanın ki, deyir ki, xalq elə bilir ki, doğrudan da deyirdi mən ölüm aparırlar. Özə o filmdə o bəzi sujetlərində o görünür o hisslər. O qədər canlı yaradırdı. Çox mənə danışırdı o qastrol səfərlərindən, xarici ölkələri də o vaxt bütün demək olar ki, bir çox Avropa ölkələrində o konsertlər vermişdi, qastrol səfərlərində olmuşdu və o vaxt keçmiş Sovetlər İttifaqı adından iştirak eləmişdi Sona xanım. Və o təəssüratlarını deyərdi, bütün müğənnilər Şövkət xanım haqqında, Habil müəllim haqqında, bütün tanınmış Azərbaycan müğənniləri haqqında, sənət Rübabə xanım haqqında, hamısı haqqında o mənə danışardı, hamısından məlumatım var idi mən. O qastrol səfərləri haqqında işitmişdim ondan çox. Sonra Bülbüllə deyirdi ki, çox məsəl üçün deyirdi, onunla səhnədə bir tərəf müqabili olanda deyir, özümü çox rahat hiss edirdim. Çünki deyir, gözəl dahi sənətkar idi deyir. Onun səsi deyir, onun səsi ilə deyir, mənim səsim deyir, çox rahat onunla deyir, ayrı yox anam, özümü çox rahat hiss edirdim deyir. Çünki bizim səs diapazonumuz çox uyğun idi bir-birinə. Özünün dərs oxuması, musiqi dərs oxuması haqqında xatirələrindən danışırdı. O təhsil alıbdı. Özü neçə il konservatoriyanın professoru olubdu. Musiqi təhsil alıbdı. Sonra konservatoriyada professor olub. Onun özünün neçə il Azərbaycanda yetişdirmələri olubdu. Ancaq sonra Sovetlər dağılandan sonra, bilirsiniz də, biraz sənətə də fikir verilmədi. O, dedi, özü görürsünüz, orada deyir ki, mənim tələbələrim var idi. Sonra dağıldı, bəli. Bəli, o gəldi bura. Ancaq burada mən eşitdiyimə görə o nəvəsi Lala var və Lalaya öz sənətini öyrədi bu. Ancaq Lala bugünə qədər utanır, o səhniyə çıxmır. Amma Lala gözəl rəssamdır və Kaliforniyada Long Beach Universitetində səhv eləmirəmsə rəssamlığı qutardı bu yaxın günlərdə. Mənə də dəvət eləmişdim, müəyyən səbəbdən iştirak edə bilmədim onun demək ki, ali məktəbi bitirməsi münasibəti ilə tədbirdə. Amma Lala da çox istedadlı qızdı. Yəni, görünür ki, nəsildən gəlmə bir şeydir. Lala xanımın web saytı var, ona baxırdıq biz əsərləri. Çox möhtəşəm, çox gözəl əsərləri vardı. Həm klasik, həm demək özünün çəkdiyi, həm kopilədikləri. Çox-çox gözəl bir. İnşallah ondan da işitəcəyik bir zaman. Biz Lala xanımı istəyirik ki, biz qoymuşuq cəmiyyətimizin eksport borduna cəhb edəmək. Onun istəyirik ki, Azərbaycanda, Azərbaycan qadınları haqqında saytlara baxanlar Lala xanımın işlərini orada görsünlər. Bəli, çox, çox bizim üçün sevindiricidir və eyni zamanda siz bilirsiniz, hər 3 aydan bir biz Azərbaycan qadınlarının səsi adında bir buraxılış hazırlayırıq, internetdə yayırıq. Bəs çox vaxtı da biz Lalanın hər dəfə bir əsərini orada nümayiş elətdiririk, ora qoyuruq ki, qoy cəmaat onu tanısın. Çünki çox, bilirsiniz, nənəsi kimi çox sadədir. Özünü belə qabağa çəkmək, başqalarına göstərmək, eləmək belə şeyləri yoxdur. Çox, olduqca sadə elədilər. Və Əhməd müəllim, mən bir şey deyim sizə. Buyurun. Mənim üçün çox maraqlı bir şeydir. Yəni, bütün demək olar ki, ailələri örnək olacaq bir şeydir. Onun həyat yoldaşı, Kamal müəllim. Bəli. İnanın ki, Kamal müəllim 41-ci ildən 44-cü ilə qədər Böyük Vətən müharibəsində iştirak edibdir, yaralanıb qayıdıb geri. Demək, o qədər bu adam gözəl insandır ki, demək, son ana qədər Sona xanımın yanında oldu. İnanın ki, bunlar bir boş qapdan yemək yiyərdilər. O qədər bunlar səmimiydilər ki, bunları sanki iki dənə göyərçinə bənzətsəydim, mən yanılmazdım. Yəni, bunlar bir-biri ilə nəfəs alırdılar. İnanın ki, demək, bunların maşınında Kamal müəllim, maşın sürəndə, onun maşınında daimi Sona xanımın musiqisi olardı. Özü səsinə qulaq asırdı. Bəli. Sona xanım dərs oxuduğu zaman danışıqlarda, yəni, biz eşitdim bu son günlərdə ki, hətta o əvvəl-əvvəllərdə öz ailəsi, qardaşları biraz qısqanırmışlar, istəmirmişlər bu xanəndə olsun. Bəli, o xatirəni danışasın. Bəli, o məndə müsahibəsində var, məndə durur onun o müsahibəsi. O deyir ki, mən ilk dəfə deyir, məni Azərbaycan televiziyasında deyir, çağırdılar, mənim səsimi verdilər. O vaxt bütün çəkilişlər canlı gedirdi, bilirsiniz, o vaxt çox çətin idi lentlərə köçürdük gələcək nəsillərə saxlamaq. O deyir ki, mənim qardaşlarım da, onlar da bilirsiniz, Bakıda yaşayırdılar, səhv eləmirəmsə, bunlar içəri şəhər tərəfdə yaşayırdılar da, bu əsl Bakılı
ailə idilər. Bəli. Onlar biraz da məsəl üçün o dövrdə qadınların səhnəyə çıxması bizə çox çətin idi. Bəli. Hə, deyir ki, bir gün ərdi qardaşım evdən işdən evə gəlir və oturur anam onun üçün xamraşı bişirmişdi. Qardaşım da oturub xamraşı yeyirmiş. Birdən deyir radionu açır ki, görsün nə var. Bir radionu açanda deyir ki, oxuyur Suna Aslanova. Qardaşım deyir mənim səsimə işləndə deyir narahat olur ki, necə olub ki, sona gedib televiziyona çıxıbdı deyir. Boşqabı götürüb deyir çırpmışdı divara deyir. Anam deyirdi ki, xəbər göndərmişdi ardımca ki, Sonya deyin ki, hələ evə gəlməsin. Bu biraz bunun hirsini soyudaq, sonra gəlsin. Çünki divarlardan bir də bütün gəldim gördüm ki, xamraşı asarlanır deyir qardaşım. Biz də əvvəllər mane olurmuşlar, istəmirmişlər də. Deyir məhbuslar bəlkə başqa sənədə getsinlər. Ancaq sonra elə bütün hamı deyib ki, bu gözəl səsi var, bunu niyə Ayzi Beyli xam, niyə qoymursunuz? Sonra da ki, bunu aparanda rəhmətli Üzeyir Hacıbəyov bunu görəndə deyir ki, mütləq bu adam oxumalıdır, bu səhniyə gəlməlidir və ondan sonra onu bir neçə, sonra hanım özü də səhv eləməsə 13-14 filmdə də çəkilibdir. Bəli. Gün keçdi, o qızı tapın və digər çoxlu filmlərdə çəkilib, bəli, bəli. Və nəhayət ailə tərəfindən də çox dəstəklənmişdir bu. Çox, sonra qəbul olunmuşdur. Demək, Sona xanım 2 il bundan öncə demək yıxıldı. Demək, çox ağır vəziyyətdə xəstəxanaya qaldırıldı və biz oradaydıq. İnanın ki, bunun oğlu Rufat, Cahangir, gəlinləri Nayra, öbürü gəlini, nəvələri, hamısı bunun yanında idilər. Demək, bunun çarpayısının yanından uzaq olmadılar. Kamal müəllim çox, bilirsiniz, cürəfəcə, bədəncə çox zəif adamdır. Amma inanın ki, o ağır gündə Sona xanıma o qədər bu həyan oldu ki, mən həmişə deyirdim ki, həmişə deyirəm ki, Kamal müəllim, siz bütün yeni ailə quranlara da 61 illik ömür gün yoldaşı olublar. Və bu 61 ildə Sona xanım deyir ki, hələ bir dəfə də olsun inciməmiş bir-birimizdən. Görün nə qədər gözəl bir ailə idilər. Çox da gözəl övladlar tərbiyə edibdi. Çox gözəl oğlanları, çox mədəni oğlanlardır, çox anaları ilə fəxr edirlər. Amma heç vaxt, hələ bugünə qədər heç bir yerə zəng eləyib anaları haqqında, məsəl üçün ona ya ad verilsin, ya məsəl üçün onun haqqında televiziyaya bir veriliş çəkilsin. Heç vaxt müraciət eləmədim. Çox, yəni ancaq mən məsəl üçün Azərbaycan qəzetlərində onun haqqında yazdım, ona xalq artısı adı verilməsi üçün dəfələrlə müraciət elədiniz mən. Müraciət elədim, Mədəniyyət Naziri mənə 2008-ci ildə məktub göndərdik bu məsələyə baxılır və üstündən 4 il keçməsinə baxmayaraq verilmədi. Mən elə gəlir ki, bəlkə də onun elə yandırılmasının səbəbi biraz mənim üçün müəmmalı oldu. O necə yəni yandırılması? Yəni vəsiyyətində deyibdi ki, mən yandırın, qəbir yox, yandırın külüm atın suya, okyanusa, okyana. Bilirsiniz, Əhməd müəllim, mən də o fikirdəyəm. Məsələn, çünki bir hadisə mənim üçün də olsa, sağlam orqanlarımı ehtiyacı olanlara versinlər. Amma ki, Sənan xanım kimi sənətkar bir adamın, əlbəttə ki, Azərbaycanda yeri fəxri xiyaban idi. Siz bilirsiniz bunu. Bəli. O mənə elə gəlir ki, siz də bilirsiniz ki, Amerikada, məsəl üçün, bir cəsədi Azərbaycana ya bir başqa ölkəyə aparmaq çox böyük xərc tələb eləyir ki, və bunun ailəsinin də o qədər xərci yoxdur. Və yaxud da burada dəfn elənməsinin özü də böyük xərc tələb eləyir. Siz bunu da bilirsiniz. Və mənə elə gəlir ki, o heç vaxt ölümlərin haqqında düşünməzdi, amma heç vaxt istəməzdi də ki, kiməsə əziyyət olsun, bilirsiniz. Bəlkə də ona görə o, məsəl üçün, bu vəsiyyət elədi, bu niyyət elədi. Bəlkə də, amma bilirsiniz nədə, o mənə müsahibəsində demişdi ki, dedim ki, Sona xanım, Azərbaycanda getmək istəyərdinizmi? Birisi deyirdi, burnumun ücü göynür Azərbaycanı. Onların Pürşağıda vaxtı ilə bağları olmuşdu, Xəzərin sahilində. Onu bir danışasınız, o bağa getmək xatirəsi. Çünki siz onunla da bir, onun haqqında bir yazınız vardı. Olaylarda, qurbətdə ötən ömür, vətəndən uzaqlarda gözünü vətənə tikən bir sənətkar yaşayır. Bəli, bəli. Çox yazım var mənim. Olaylar qəzetində çıxdı, Azərbaycan qəzetində çıxdı. Bir neçə qəzetdə onun haqqında mən Bakıda yazılar verdim. Bəli.
O çox istəyirdi. Bir dəfə dedim ki, Siz danışa danışa, mən onu dedim, siz danışa danışa o şəkillərdən də biz yayacağıq, Hə, sizin qoy. Hə, göndərdiyiniz. ona Buyurun. dedim ki, mən sizi görmürəm. Ekranda sizi Hə, görmürəm. buyurun, buyurun. Səsimizi eşitsəz Çünki çox iyi. mən ona dedim ki, Samana xanım, əgər Azərbaycana getsəydiniz, haralara gedərdiniz? Nə görmək istərdiniz? Kiminlə görüşmək istərdiniz? Buyurun. Dedi ki, bilirsiniz, birinci dedi ki, Azərbaycana getsəydim, filarmoniyaya gedərdim. Çünki dedi, orada mənim çoxlu çıxışlarım olubdu. Orada dedi, mənə qucaq dolusu güllər bağışlayardılar, deyir. O günləri deyirdi, xatırlamaq istəyirəm. İkinci dedi ki, o yaşadığım yerləri gəzmək istəyərdim. Bakıda, bəli, Azərbaycandayım ümumiyyətlə. Bəli. Bəli. Sonra üçüncü arzum dedi ki, çox istəyərdim ki, Bakıda, Pirşağıda dedi, Xəzər sahilində ocaq qalayıb Xəzərə baxmaq. Hə. Hər halda o, bilirsiniz, hər kəs öz yaşadığı və böyüdüyü yeri heç vaxt yadından çıxartmır. Özəlliklə Sona xanım herhalde Çox Azərbaycanın tanınmış bir önemli bir sənətkarı olarak özü de bilir ki onu elə, yeri oraydı, Azərbaycan idi. bədəm. Təəssüflə belə oldu. Ama yine de ben eminim ki bütün ne kadar Azərbaycanlılar Azərbaycanın filmlerini, musiqilerini eşidiblər Sona xanım onların ürəyindədir. Bizim hamımızın ürəyimizdədir. O O bilirsiniz, mən bu məsələni qaldıranda o vaxt Mədəniyyət Nazirliyindən mənə məktub gəldi və məktubun kopyasını çıxardıb, sürətini çıxardıb sonra xanıma göndərdim. Düzdür, baxdı, çox sevindi ki, ha, mənim, demək mənim haqqında düşünürlər. Ancaq dedi ki, dedi mənə bir söz dedi ki, canım, mən həmişə ona sonan mənim deyərdim. Dedi, canım, o da mənə deyərdi, canım mənim. Dedi, canım mənim. Mən dedi, xalq sevir dedim. Onsuz da mən de, hər gün dedi, həmişə Bakıya zəng eləyəndə, mənə dostlar deyir ki, Sonişka, bugün sənin səsini eşitdik. Deyir, o mənə özü, onlar Sonişka Evet. deyərdilər, Ruslardan o zamandan qalma. Deyərdi ki, o mənə çox ləzzət eləyir ki, demək mən hələ varam, mən yaşayıram, mən xalqın yaddaşında qalmışam. Ve siz çox istəyirdi, məsəl üçün, ehtiyacı var idi ki, məsəl üçün, onu gəlsinlər, görsünlər, məsəl üçün, adını alsınlar. Biz elə hey tədbir istəyirdik ki, ona bir günləri bilirsiniz, istədik ki, getdik çəkiliş eləyək onun üçün. O dəmdə ona dava vermişdilər, dərman vermişdilər. O dərmanın təsirindən, demək, ha çalışdıq ki, 30 duraq onu bütün xatirələrini yazaq. 2 dəfə biz bu hərəkəti eləmək istədik, 2 dəfə bunu çəkmək istədik, mümkün olmadı. Amma yenə də deyirəm, məndə onun çoxlu müəyyən ev şəraitindən mi, qonaqlıq şəraitindən mi, videoları var, şəkilləri var. Və yəqin ki, mən Kamal müəllimdən xahiş eləyəcəyəm, onun haqqında olan bütün sənədlərin kopyalarını mütləq Günas TV-yə sizə də versin, sizin arxivinizdə də olsun. Çünki belə bir dahi bir adamın Sevinirim, sənədlər, sevinirim. bəli, ya bir muzeydə bir yerdə onun sənədləri saxlanaydı. Çox mənə bir dənə çok gözəl hədiyyə verib, özünün vaxtı ilə Azərbaycan səhnəsində giydiği bir paltarını mənə hədiyyə verib. O hədiyyə mənim üçün çox əzizdir, saxlayıram onu. Evet. Və bir də demək 2004-cü ildə mən ailə quranda Sona xanım inanın ki, demək mənim bütün hər millətdən qonaqlarımız var idi da. İranda var idi, Türk də var idi, Fransız da var idi, Amerikalı da var idi. Sona xanım orada ifa elədi, mahnı oxudu. Çox ürək sözlərini dedi, mahnı oxudu. Çox gözəl oxudu ya. İnanın ki, hamı təəccüb elədi ki, bu yaşda qadın 2004-cü il idi də, Bəli. bu səsdə, opera səsinə. Həm Azərbaycanca oxudu, həm də bir ingiliscə də oxudu hələ onlar üçün. Bəli. Ki, onlar da başa düşsünlər. Biz o sonralar mənə hər görənlər deyirlər ki, bu xanım necə gözəl səsi var. Biz həmişə onu deyərdim. Bəli, indi mən ondan bir dənə müsahibə götürmüşdüm bu 2008-ci ildə Əhməd müəllim. Məndə Bəli. kompüterdə var. Əgər vaxtınız olsa, ondan da verərdim, baxardım. Bilmirəm, yani texniki baxımdan göndərə göstərə biləcəyik, ama olursa çok yaxşı. Bu arada onu imtahan eləmək üçün həm de bir özünün, Bəli. yani Sona xanımdan bir mahnı eşidək. Bəli. Ariya, Biz bəli, buyurun. ayıqlayaq ki, bəli, göstərir ya. Thank you.
Bəli, ruhu şad olsun, həmişə ürəyimizdə qalacaq və Sayın Gülbəniz xanım, əgər indi imtahan çalışırıq ki, bəlkə bu birinci dəfədir belə bir iş görürük, yəni kompüterdən bu internetlə göstərmə sizin, yəni uzaqdan deyirəm. Amma o müsahibəni mümkün olsa bir daha imtahan eləyək görək olacaq mı sizin onunla apardığınız müsahibədən də eşidək. Bəli, bu buyurun. 2008-ci ildə yıxılan vaxtdır Sona xanım. Xəstəxanada idi, mən yanında idim, onu da çəkmişəm. Baxaq görək indi görə biləcəyik mi? Görünür, yaxşı görünür, buyurun. Okey. Sizə verək sözü. Kadınlar cəmiyyətində mən də iştirak edirəm. Baxmayaraq ki, mən təhsildən çox az dururam, çünki mən belimin bir neçə damarları qırılıb, odur ki, bir yer yatmalıyım. Çox yatanda durub gecə bilirəm, ancaq yatmayanda gecə bilmirəm. Mən bizim kadınlarımıza ürəkdən arzu edirəm ki, həmişə yatmağa onun həvəsi olsun. Adam yatmaq istəyəndə, demək o adam xəstə dövür. Bizdə belə misal var ki, xəstə baş, balış götürməz. Balış götürməz. Ya maşallah ki, siz yaxşısınız, indi bir balaca özünüzə gələrsiniz, gələrsiniz, amma biz o günlər açılışınızı elədik, amma sizi yada saldıq, sizin adınızı aldıq. İndi ümid edirəm ki, gələn bizim qadınlar, Azərbaycan Qadınlar Cəmiyyətinin iclasında siz iştirak edəcəksiniz. Siz bizim ekspert boardumuzda bir sənətkar kimi sizin adınızı, əksinizi qoyacaq internetdə, internet saytımıza ki... Biraz mənə dirildərsiniz. Sən elə maşallah, həmişə elə gözəlsən, həmişə... Sən bizə gibi sən çox istəyirsən, xanım, sənin də çox istəyirəm. Sənin elə... Adın, hər şey bizim üçün əzizdir. Sizin de məni istəmək üzrə böyük bir qüvvətdir mənim üçün. Böyük qüvvətdir. İnşallah ki, biz deyirik ki, siz yenə gəlib o gözəl səsinizdə bizim Azərbaycan Qadınlar Cəmiyyətində oxuyasınız. Mən sizin pərəstişkarı da bilirsiniz onu. Bir yaxında məndən asılı olmayaraq başladım oxumağa. Kemal bizi... Qalıb, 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 oxumaq. Yox, hələ nə var ki? Bir hələ oxuyacaq durumu. Hələ arasıdır deyil. Hələ arasıdır oxuyacaq. İnşallah sana xaldım. Sizə hamısı salam. Hamısında can sağlığı, xoşbaxtı da arzu eləyəm. Çox sağ olun, çox sağ olun. Çox sağ olun Gülbəniz xanım. Siz o deyəndə ki, bu cənazəsinin bəlkə Azərbaycana getməmə ehtimalı doğrudan da həmişə təbii ki, biz fəxr eləyirik, sevinirik ki, Azərbaycanımızın bir hissəsi müstəqil olubdur və dövlətimiz vardı. Hər halda daha əvvəlkindən yaxşı durumdayıq, biraz da yaxşı olacaq, çatmamazlıqlar da var. Amma bir tərəfdən də eşidəndə bu cür şəxsiyyətlərimiz belə mədəniyyətimizə, millətimizə kömək eləyənlər uzaqlarda qalıblar. Biraz da düzünü istəyən insan biraz da narahat olur istər-istəməz. Amma ümid eləyək ki, inşallah Azərbaycan dövləti də yəqin qoymaz Sona xanımın bu qədər uzaqda qalmasını istəməz. Yəqin ki, onlar da eşidərlər onun ölməsini və yəqin ki, apararlar Bakıya Fəxri Xiyabanını. Yəqin, mən belə düşünürəm, yəni, onlar... Bilirsiniz, bizim vaxtımızdan, Əhməd müəllim, saat 12-nin yarısıdır da, 11:36-dır. Bəli. Hardasa saat 2-də onun cənazəsi götürülməlidir xəstəxanadan. Bəli. Və o dəmdə onlar qərar verməlidirlər. Bəli. Ya birbaşa aparılsın, yandırılsın, ya əgər biz dövlətimiz əgər bu vaxtda bir iş görmək istəyərsə, gələk təcili bir iş görək. Çünki... yandırılandırsa daha heç bir şey eləmək mümkün deyil ki, bilirsiniz. Çox doğrudur. Yəqin ki, inşallah eşidərlər və yəqin onlar da bir iş görərlər. Yəni, hər halda xəbərləri ola bir iş görməsə ayrı bir məsələ. Amma, bəli, sabahları onun demək, mərasimi deyil. Saat haradasa 2-dən 5-ə kimi biz bütün Azərbaycanlıları gərək dəvət edək, çağırır hamısı. Çünki birisi də burada... Harada olacaq? Adresini siz demək istəyirsiniz? Adresini mənə də gəlib çıxmıyor. Çünki bilirsiniz, tezdən də mən elə qaça-qaç dayam. Sizə dedim, gördüyünüz evə də gec gəldim. Əvvəl canlı yayına gec bağlandım. Mütləq mənim özümdə də yoxdur.
Mütləq mən indi alan kimi sizə xəbər eləyərəm. Siz verərsiniz. Ola bilər ki, cəmaat kəsin orada iştirak eləsin. Bəlkə çox insanlar istəyərlər ki, son dəfə tədbirdə iştirak eləsinlər. Bəli, gördüyüm, mənim bildiyim bizə gələn adres 6427 South Eastern Avenue. Bell Gardens, California 90201. Bu adresdə saat yazıb martın 11-i cümə günü saat 11 bəli. 11 yox 2-dən elə bil yazıb. Bəli. Çünki mən dünən onlara getmək istədim. Dənizi məktəbdən götürəndən sonra mən istədim ki, ora gedəm. Bəli. Amma bəzi işlərimiz var idi ki, Kamal müəllimlə Cahangir, bir də Nərminə xan belə qərara gəldik ki, mən bu işləri burada görüm, onlar da orada görsünlər. Bəli. Çünki mən o yola, birisi də buradan haradasa məndən onlara bir saat maşına gərək edəydim ora. Dedilər ki, siz bu işləri həll eləyin, mən sabah ora gedəcəyim. Bəli. Amma belə də qərara gəldik ki, mən çox xahiş elədim ki, bu mənim təklifimdir, bilmirəm indi ailəsi necə qəbul eləyəcək. Bunu mən sonra Tamella xanım rəhmətə gedəndə də elədik. Demək, onun son vidasını evində, demək, onun öz səsi ilə mən onu qaldırdırdım və təklif elədim ki, sabahki tədbirdə sona xanımın musiqiləri qoyulsun. İnşallah. Demək, mən həmvətənlərimiz ki, Kaliforniyadan baxırlar, yəqin ki, eşidənlər vardı. Cümə günü saat 2-də, ayın 11-i, mən 11 demişdim, amma o tarixin 11-i deyirdim mən. Mart ayının 11-i saat 2-də, adres 6427 South, yəni Cənub, Eastern Avenue, Bell Gardens, California 90201, 90201. Hər halda əmvətənlərimiz ki, qoşula bilərlər bu mərasimə saat 2-dən, dediniz 5-ə qədər orada olacaq. Səhv eləmirəm, 2-dən 5-ə qədər. Yəni, artıq o bilmirəm indi. Mən dəqiq onu bilmədim ki, çünki tezdən onları zəng eləyə bilməmişəm ki, görüm ki, artıq yandırılandan sonraki mərasimdir, yoxsa cənazə ilə mərasimdir. Onu dəqiqləşdirə bilmədim. Hər halda mərasim saat 2-dən başlayır. Çox sağ olun. Gülbəniz xanım, mən istərdim ki, bilirsiniz, biz onun haqqında danışa bilərik, siz də danışa bilərsiniz və çox da gözəl xatirlər dediniz bugün. Amma bir də onun özünün səsi. Bir daha onun başqa bir mahnısı. Çox gözəl. İnanın ki, Əhməd müəllim, inanın ki, dünən bütün günü mənim evimdə, bütün işlərimi görə-görə onun səsi. Çünki bilirsiniz nəyə baxırdım, Dəniz uşaq olanda məndə onun videoları var. Bəli. Mən Sona xanımın ariyaları ilə Dənizi yatızdırardım. Özü də görmüşdü Sona xanımın videoları. Bəli. Mən elə bütün günü onun məndəki çəkilişlərinə baxmışam. Bəli. Özüm çəkdiyim şəkillərə, videolarına ki, ad günündə 75 illiyini burada... Bir dənə restoran vardı, Rus restoranı, 75 illiyini orada qeyd eləmişdi. Onu çəkmişəm, onlara baxırdım. Dedim, bütün günü mənim evimdə elə Sona xanımın səsi, inanın ki, mən nə yerdəyəm, nə göydə bilmirəm. Çox çətindir mənə. Oldu, çox təşəkkürlər. Çox təşəkkürlər onun musiqisini, bəli, çox təşəkkür edirəm. Bir musiqisini də eşidəcəyik, yenə də, buyurun. Thank you.
Bəli, Gülbəniz xanım, çox sağ olun. Biz təbii ki, verişimizin son bölümündəyik. Sizə son mikrofonu verəcək. Xatirələrinizdən, söhbətlərinizdən. Təbii ki, belə böyük bir şəxsiyyətimizin dünyasını dəyişdirməyi biz həm millətimizə, onun öz əvvəlcə ailəsinə təsliyyət deyirik. Amma mən şəxsən onun təsliyyətindən daha çox xatırladıb dirisə, o diri qalmalıdır ürəyimizdə. Onun üçün adamın dili də gəlmir təsliyyət desin. Eyni zamanda nəvəsinin, Lalə xanımın, Lalə qızımızın da gözəl əsərlərindən, verilişimizin son bölümündə onun çəkdiyi öz web sitəsindən əsərlərini biz yayacaq. Buyurun, mikrofonu sizə verək. Xatirələrimi davam elətdir. Bəli, buyurun, buyurun. Buyurun, son olaraq ürək sözlü deyəsiz, buyurun. Bəli, biz bu yaxınlarda demək getdik, onun xəstəxanadan çıxmışdı, həm də ad günüdür. Nərminə xanım mənə zəng elədi, dedi ki, Gülbəniz və Sona xanımın ad günüdür bu günləri. Dedim, onda nə edək? Dedim, mütləq getməliyik də. Dedim, bəs mən dənizə aparmaq istəmirəm. Deyir ki, yox, dənizi mütləq gəlir. Çünki dəniz Sona xanımı çox ləzzətli, çox istəyirdi. Hər dəfə mənə zəng eləyəndə birinci mənə dənizi soruşurdu. Və soruşurdu ki, biraz səbrin olsun. Siz özü deyirsiniz ki, müəyyən məndə, məsəl üçün, dənizdə problem oldu, çox cərrahiyyə əməliyyatları. İnanın ki, Sona xanım daimi mənə zəng eləyər. Mən səndən digaranım. Bu qadın heç vaxt ölümdən danışmadı. Həyatı çox mütkibin idi. Çox mütkibin baxışdı idi. Bir də ki, bilirsiniz, harada gedərdi, harada bir tədbir olardı. Fərqi yox idi. Azərbaycanlı qonaqlıq olsun. İstənilən bir piknik olsun. Sona xanım oraya gedəndə mütləq orada gərək oxuyaydı. Bizi çox qərbə idi ki, onlar hər həftənin üçüncü günü səhv eləmirəmsə, burada qocalar evində yığışardılar da. Bu qocalar üçün burada, bilirsiniz, Amerikada tədbirlər keçirilir. Qocalar gələrlər orada musiqiyə qulaq asarlar, yiyərlər, bir şeylər bir-birləri ilə danışarlar, söhbət edərlər. Sona xanım həmişə Kemal müəllim deyirdi ki, yenə Sona xanım gedir konservatoriyanı orada açmağa. Gedir Sona xanım yenə orada oxumağa. Bilirsiniz, çoxdur, xatirələrim çoxdur, amma belə bir vaxtda bilirsiniz, gətirdim arada bura, gəldi bizə. Dedim ki, Sona xanım, mən Bakıdan 3 dənə samavar gətirmişəm. Elə ürəyim istəyir ki, həyətdə bir dənə samavar çay qaynadaq, bir oturaq hamımız yerdə. Elə hey, inanın ki, səhəti imkan vermirdi ki, məsəl üçün, gələ bizə. Mən çox dedim ki, gələ burada, açıq havada oturaq, bir anlıq fikirləşək ki, o öz bağındadır, Pürşağadakı bağındadır, ona müsahibə götürək. Amma qismət deyildi də, bilirsiniz. Çox. Hər halda ruhu şad olsun, həmişə bizimlədir, ürəyimizdədir. Ümid edirik ki, Azərbaycan dövləti də onu bu məsələnin devamını tutsun və çox-çox sevinirik ki, belə bir şəxsiyyətimizin vətənimizə elədiyi qulluq millətimizin bir çoxunun tərəfindən heç vaxt yaddan çıxmır. Yəni, bilirsiniz, bu dünya hamımız üçün gəlib gedəndir. Hamımız getməliyik bu dünyadan. Amma o diri qalır. Buyurun. Bu eşitliyimə görə Əhməd müəllim, onun 50-yə qədər mahnısı Qızıl Parkda saxlandı. 50-yə qədər. Bəli, Bakıda yəni. Bəli, ancaq çox onun öz ailəsində yox idi. Çünki Lala xanım bugünlərdə mənə e-mail göndərdi və çox xahiş elədi ki, nənəsi haqqında mən bilgiləri toplayım, verim. Çünki Wikipediyada Lala özü qoyurdular. YouTube-da ancaq Lala xanım qoyurdular. Sağ olsun, mən Lalaya da çox təşəkkür edirəm. Çox gözəl qızımızdır, ağıllı qızımızdır. Nənəsini, çox istəyərdim ki, nənəsini sənətini davam elətdirsin Lala. Həm rəssam kimi, həm də istəyərdim ki, onun Azərbaycanda keçirilən rəssamların sərgilərində Lala xanım da çox orada iştirak eləsin, onu da dəvət eləsin. Çünki o bizim fəxrimizdir Lala-dır, da gözəl təhsil alır. Çox gözəl əsərləri var, bəli. Çox təşəkkür edirəm. Onu da ki, bilirsiniz, Kemal müəllim özü də arxitektor olubdur, yəni memar olub ixtisasca. Kemal müəllim özü də Sona xanımı əksini əldə çəkibdi, çox gözəl çəkibdi. Yəni, Lala da elə, bəlkə də o rəssamlığı babasından, ondan sonra o səsi də nənəsindən götürübdü. Lala xanımın, mən təşəkkür edirəm sizin Lala xanımın özünün web sitəsinin biz adresini də qoyduq pəncəriyə. Həmvətənlərimiz gedib baxa da bilərlər, yaza da bilərlər, fikir də yaza bilərlər. Eyni zamanda Lala xanımın web sitəsindən bəzi çəkdiyi əsərləri də
biz göstərməyə çalışırıq. Mən çox-çox təşəkkür edirəm sizdən, Gülbəniz xanım. Yaxın dostunuz idi. Siz də başa düşürəm, ağır gündü, çox rahat deyil danışmaq. Hissiyatlanırsınız, mən də həmçinin hamımız itkimizdir. Çox təşəkkür edirəm sizdən, Gülbəniz xanım. Əhməd müəllim, çox təşəkkür edirəm. Çox diqqətinizə görə və həmişə də mən Günaz TV-nin çox obyektiv olduğunu əminəm və sizə həmişə dəstəkləyirəm bu mənada, sizə həmişə hörmət edirəm bu barədə və bu gün də doğrudan da siz bir daha özünüzü göstərdiniz ki, necə Azərbaycan üçün vətənpərvər işlər görürsünüz. Mən hər cəhətdən sizi alqışlayıram. Çox sağ olun. Vəzifəmizdir, vətənimizdir. Çox təşəkkür edirəm. Mən də elə gəlir ki, bu günləri bəli, Sona xanım bizləndir və inşallah ki, mən arzu edirəm ki, Azərbaycan televiziyası, Azərbaycanda heç olmasa onun daimi musiqiləri olsun, musiqilərini versinlər və onun ruhu şad olsun. Və mən Kamal müəllimə, onun bütün ailəsinə, başdan Əminə xanım olmaq şərti ilə, onun qohumlarına, hamısına başsağlığı verirəm. Bütün Azərbaycan xalqımıza başsağlığı verirəm. Bu millətimizin axır qəmi olsun deyirəm. Allah bizim millətə belə faciələri göstərməsin. Amma həyatdır da, mümkün deyil ki. Ancaq yenə də millətimizin başı sağ olsun. Xalqımızın, bilirsiniz, bundan artıq mən bir söz deyə bilmərəm. Sizə də çox təşəkkür edirəm ki, bugün bütün günü Sana xanımı yad elədiniz. Onun musiqilərini, bəli, onun musiqilərini dinləməklə adam doymaq bilmir. Çox sağ olun, təşəkkür edirəm mən də sizə bir daha. Çox sağ olun Gülbəniz xanım və beləliklə əzəm vətənlərimiz verilişimizin bu qismətində biz də sonuna çatdırıq. Bildiyiniz kimi biz saat həmişə bu vaxtlar verilişdən dərhal sonra xəbər yayırıq. Amma xəbərdən əvvəl yenə də Sona xanımdan bir balaca mahnı ilə sizlərdən ayrılacaq. Bir daha əzəm vətənlərimiz ki, onun mərasimində Kaliforniyada iştirak eləyə bilərlər. Adresi biz elan edirik bir daha. Əgər mən geri qayıda bilsəm, bəli, adres yazılıbdır pəncərədə, sağ olsun, yayım otağı deyəsən, bizdən daha yaxşı işlədi bir gün. Həmişəki kimi əlbəttə. 64-27 saat Eastern Avenue, Bell Gardens, California, 92-201. Həm vətənlərimiz ki, mərasimdə martın 11-də saat 2-dən 5-ə qədər iştirak eləyə bilərlər, bu adresə müraciət eləyə bilərlər. Bir daha sizdən təşəkkür edirəm. Ailəsinə Gülbəniz xanım sağ olun və onun ailəsinə Sona xanımın həyat yoldaşı və ya əri Kamal bəyə, oğlanları Cahangir bəy və Rüfat bəyə, bütün qohumlarına, Nərminə xanıma, nəvəsinə, Lalə xanıma hamıya təsviyyət deyirik. Axır qəmləri olsun, amma böyük bir şəxsiyyət ki, ürəyimizdə yaşayır, o heç vaxt ölmür. Onun üçün biz onu ölü saymırıq. Öz ürəyimizdədir, diridir. Biraz daha da diriləcək bundan sonra. Sağ olun əzizim vətənlərimiz. Sona xanımın səsi ilə salamat qalın, Günas TV ilə qalın. Sevgim su